Yönlü çal olabilmir. Mübtədə vasitəli tanımlıq. Yönlü çal mübtədə olabilməsində vasitəli tanımlıq olur. Xəbər yer zərfliyi. Həm xəbər, həm də yer zərfliyi olabilir. Vasitəsi tanımlıq təyin. Yönlü çal vasitəsi tanımlıq olmur. Vasitəsi tanımlıq yalnız təsir yaldın törəyir. Təyin olan bir təyin adlı halda sifətləşmiş isimlərdən olur. Demək ki, C variantı desin doğru cavabıdır. Təyin olmasa da D variantı da yer zərfliyi olabilir. Mübtədə olabilməsə də Y variantı da xəbər olabilir. Demək ki, desin doğru cavabı C.